Necə də əfqan vurduq dostun? Yaxşıdır xanlar, şükür Allaha. Başa saldın ki, biz danışanda susmaq lazımdır. Hə? Hə, dedim kim olduğunuzu. Cəbbar, hərdən mənə elə gəlir ki, heç sən də bizim kim olduğumuzu dəqiq tuta bilməmsən. Mən sizi tanımayan gün çörəyiniz burnumdan gəlsin. Əminin obyektlərindən aydın nə qədər pul versən əmiyə? 100 minə yaxın. Qapıda bağlı maşın gördüm. Soruşdum kimindir? Mühafizəçi dedi ki, təzə almısan. Cəbbar babat qazanırsan ha. Belə də? Belə də demə də, siz qazanmırsan. Hər ayda 15 min gələcəksən o pulun üstünə. Xanlar, mən o pulu qəpi-qəpi düzəldib verirəm Qəzənfər müəllimə. Əziyyət çəkərsən, qəpi-qəpi də artıq yığarsan. 15 min düzəldərsən hər ay. Eşitdin? Sənin nənəmi? Deyirəm, eşitdin məni? Eşitdim. Ağıl Səməd ilə verməyəsin istəyərsən, ha, 15 min xanlar. Ağa Səməd gəlin meyitlərini bastırmaq üçün torpaq alacam o pula. Hər ay gəlib götürəcəm o pulu. Amma əmiyə demə. Eşitdin məni? Baş üstə. Demərəm. Ay. Kəndirdən qırılmış öküz kimi bu dəqiqə. Çalış sənə kəllə atmayaq. Sizin də axırınıza çox qalmayın. İliyinizi içəcəklər.